İsrail Müdafiə Qüvvələri Qəzza zolağının cənubunda Xan Yunis şəhəri yaxınlığında Həmasın böyük tünel şəbəkəsini aşkar edərək məhv edib. Öncə Həmas üzvləri İsrail əskərlərinə ateş açıb, daha sonra qoşunların anklavın cənubunda aşkar edilən yeraltı silah və raket istehsalı obyektinə daxil olmasının qarşısını almaq üçün bir neçə tünelin girişi partladılıb. Buna baxmayaraq İsrail hərbçiləri tünellərə giriş əldə edə bilib. Bu tikillər istehkamçılar tərəfindən dağıdılıb. Qəzza zolağındakı müharibə nəticəsində BMT-nin 153 əməkdaşı həlak olub. Bunu BMT-nin baş katibi Antonio Guterres deyib. O əlavə edib ki, BMT əməkdaşları digər məsələlərlə yanaşı Fələstin əhalisini tibbi xidmətlər və mallarla təmin edir. Hələ də fəaliyyət göstərən az sayda çörək zavadlarının işini dəstəkləyir və sığınacaqlara ərzaq çatdırır. İsrail və Həmas hərəkatı arasında atəşkəs çərçivəsində bir ay ərzində əsir və məhbusların mübadiləsinə dair prinsipiyal razılıq əldə edilib. Lakin Fələstin tərəfi növbəti danışıqlara mani olur. Bu barədə Reuters 3 mənbə istinadən xəbər yayıb. Adı açıqlanmayan rəsmi şəxsin sözlərinə görə dekabrın 28-də Amerika Birləşmiş Ştatları Qətər və Misirin himayəsi ilə başlayan danışıqların son raundundan sonra atəşkəsin təxminən 30 gün müddətində davam etməsi barədə razılıq əldə edilib.